ATP sədri Sərdar Cəlaloğlu maraqlı açıqlama verib. TV8 olaraq Sərdar Cəlaloğlunun fikirlərini sizə təqdim edirik. Əli Kərimli keçən dəfə deyir ki, kim İlham Əliyevin adını çəkmirsə müxalifət deyil. Qandi isə yazır ki, ad çəkmək yox, ictimai bəlaların üstünə getmək lazımdır. Mən Qandi ideyaların daşıyıcısıyam, ad çəkmək yox, prosesin üstünə getməyin tərəfdarıyam. Amma Əli Kərimli özünü Leninin davamçısı kimi aparır. Necə ki, Lenin məmurları söyməklə məşğul idi, adlar çəkirdi. İndi də biz bunu Əli Kərimlidə görürük. Qandi yazır ki, siyasi hadisələri şəxsiləşdirmək yol deyil. Baxın, neçə nazir dəyişib, həmin sahələrdə vəziyyət dəyişməyib. Deməli, problem şəxslərdən ibarət deyil. Marks deyir ki, maşın xarabdırsa onu sürmək lazım deyil. Bizdə siyasi maarifləndirmə zəifdir deyə haqla nahaqqı qarışdırırlar. Mao Tse-dun deyir ki, cəmiyyət xeyir və şəri ayıra bilmirsə, böhran davam edəcək.